Əlinin papağını vəli qoysa başına, bir qurunun oduna yandı neçə yaşımız. Papaq nədir dedilər, təki məcməylərdə, papaq kimi dikəlsin pulovumuz, aşımız. Papaq nədir? O bizim atamız, qardaşımız. Bu misralar Evlənmək İstəyirəm filmindən Mirzə Səfərin dediyi şeirdən bir parçadır. Papaqçılıq Azərbaycanda geniş yayılmış və ən qədim peşələrdən hesab olunurdu. Bəs indi necə? Bu peşəyə maraq qalıbmı? İndiki dövrdə papaqçılıqla məşğul olanların gəliri necədir? Papaq alan varmı? Yəqin ki, anladınız. Mən rubrikasının bugünkü qonağı papaqçıdır. Bəli, Kökəlimin Əliyəoğlu. 1932 il fevralın 20-sində Bakı şəhərində anadolmuşuq. 55-ci ildə birinci günə qədər bu sənəti işlədilər. Bu sənətə əsəl gedib gələndən sonra öyrənmişik. Daha 75-80-ci ilə zəmanət başası gözlədi, papağa gedir ki, yaxsı gedirdi. Mən də bu gəlir deyəməyinə gəlir, sənətə qiymət verdiyinə görə bu sənətə gəlmişəm. Nizaminin sözü olmasın, yarımsılıq sənəti qoymaz o. Hammallıq yaxsıdır, söz yarımsılıq papaqçılıqdan. Sənəti bir özündən, bir özündən öyrənirsən, gələcəyinə sən işlətdikcən, görürsən, hərəyə dəstat gedir, hərəyə düzdür. Qədbədən usta olursan. İstəyə olmayan yerdə sən eyrənməzsən. Sənəti sevməsən, əlindən gəlməz heç nə. Yaxşı sənətkən oldu, gəlib sənə axtarıcaqlar. Sən axtarmayacaqsan. Ola axtarıcaq sənətkən haldır. Bax, belədir. İndi bir sənət ölüb. Başası gözlər ona görə. Tək bir gələndə görürsən ki, ana bu atam deyir ki, bir dənə çək dəfa gör, filan məsbəkən, ben düzəldərəm. Ya biri ya başıma dəyirdi, biri kisildirə, biri aslanı deyiş, aslanı deyişsən. Əhmətlidə 73-cü illən orada yaşayıb. Çəkəndən sonra kəndərə kəndini, övvədlə tazı övvəyə kəsmiş burada. Ondan sonra uşaqlar kisildi, böyüyü bularsın da, indi oxuyumlar, İndi sütədə öyə almış qarəsini, öyə eşikləri almışı. Qabaq bayramda, Boğazatda, Noruz bayramda, mıxlarda bir ay qalmazdı. Hamısı gəlirdi. Bunu satırdı, onu təz, tanısın, üsmüvət eləmirdi, tikməyə. İndi pensiyanın malıqı verirəm. Ortada bayat, mala, şanat gəlir, açıq aydın da, deyirəm də. Yoxdur, gəlir, yoxdur. Söpdü, andalonu. Hələ belə gəlirəm də gedirəm.